Hamıya salam dostlar. Bu gün sizlərlə birlikdə dostuma takas hazırlayacağıq. Gəlin başlayaq. İlk öncə əlimizi spirtləyək və yerləşdirək. Gəldik ilk öncə dostlarım üçün ayırdığım kartlarım var, burada seçək. Bir də baxacağım. Məncə belə kartlardan seçək. 3 dənə kart seçəcəm. Bunları seçdim. Bunlar çox gözəldir. Qoyaq. İndi mən bunları yerləşdirib gəlirəm. Dostlar, indi isə sticklərimdən bir də stickerlardan seçəcəyik. Belə bir stick seçirəm. Sonra belə bir 2 dənə stick seçirəm. Sonra isə sticker seçək. 3 dənə sticker seçdim mən. Birincisi belə bir sticker, ikincisi belə bir sticker, üçüncüsü isə belə bir sticker. İndi isə mini sticker seçib gəlirəm. Seçdim, gəldim. Belə bir banan seçdim, belə bir üzüm seçdim, bir də belə bir bayraq seçdim. İndi isə not vərəqləri və sticklər seçəcəm. Belə bir not vərəqi seçdim. Bir də belə bir not vərəqi seçdim. Bir də belə bir 2 dənə not vərəqi seçdim. Sticklərimizdən isə nələr seçə bilərik? Belə bir canavar sticki seçdim. İndi isə gedib böyük stickerlarımı gətirib gəlirəm. Dostlar, böyük stickerlarımı gətirdim. Əlimə nə gəlsə onu alacağım. Əlimə bu gəldi və gedib başqa şeylər də tapıb gəlirəm. Görək nə tapıram. Dostlar, belə bir Uno kartı və belə bir 2 dənə stick.